Azərbaycan insanlar dəyişilirlər və məsələyə baxışları dəyişilir. Bu nə dərəcədə düzgündür? Dili ağırlaşdırmır mı? Bilməyə sən onu istifadə edirsən. Orada tək dilçilik institutunun alimləri iştirak eləməyiblər. Biz işlədiyimiz kimi dünyada heç bir lingvistik araşdırma aparılmır. Bunun üstündə alimlərin arasında qırğın gedir. Türkiyə, türkcəsiniz götürübsə, biz elə götürək. Bəli, əvəzdə, əbəd deyək. Mən elə demədim, qardaş, dedim istifadə eləmək lazımdır. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Minbərəkət halal neymət, Z-Times xaricdə təhsil şirkəti.